Azərbaycan öz konstitusiyasında və iştirakçısı olduğu beynəlxalq konvensiyalarda ərazisindəki etnik azlıqların bütün müvafiq hüquq və azadlıqlarını qorumağa zəmanət verib. Normallaşma prosesində üzərini götürdüyü öhdəliklərdən yayınmağa çalışan revanşist təfəkkürlə idarə olunan Ermənistan isə etnik nifrəti təbliğ edir, faktları təhrif edir. Uydurma hekayələrlə beynəlxalq ictimaiyyəti çaşdırır. Xarici İşlər Naziri Ceyhun Bayramov Cenevrədə BMT-nin İnsan Hüquqları Şurasının 54-cü sessiyasının 5-ci iclasında Ermənistanın törətdiyi cinayətləri ifşa edib. Beynəlxalq ictimaiyyəti Ermənistanın təcavüzkar siyasətinə qiymət verməyə çağırıb. Ermənistan 30 ili işğal dövründə müharibə cinayətləri törətdi, insan hüquqlarını pozaraq uşaq, yaşlı və qadın demədən etnik təmizləmə həyata keçirdi. Ermənistanın aqressiyası faciə ilə nəticələndi. 100 minlərlə Azərbaycanlı yaşamaq, təhsil almaq, sağlamlıq hüquqlarından məhrum oldu. Xarici İşlər Naziri Ceyhun Bayramov bütün bunların fonunda dünya ictimaiyyətini ermənilərin təcavüzkar siyasətinə qiymət verməyə çağırdı. 1987-1991-ci illərdə Ermənistan beynəlxalq hüququ kobud şəkildə pozaraq 200 mindən çox Azərbaycanlını öz yurdundan didərgin salıb. Bütün Azərbaycan toponimləri Ermənistan tərəfindən yenidən adlandırıldı. Mədəni və tarixi irsimiz məqsədli şəkildə məhv edildi. Biz Ali Komissardan və BMT-nin digər ixtisaslaşmış qurumlarından Ermənistandakı evlərindən çıxarılan Azərbaycanlıların hüquqları məsələsinə toxunmasını gözləyirik. Azərbaycanlılara qarşı beynəlxalq insan haqları qanunlarını kobud şəkildə pozduğuna görə Ermənistanın beynəlxalq arenada məsuliyyətə cəlb edilməsi çox vacibdir. Cenevrədə çıxış edən Xarici İşlər Naziri qeyd etdi ki, Azərbaycan torpaqlarından qovulan soydaşlarımızın geri qaytarılması istiqamətində dialoq aparılması ilə bağlı çağırışlar Ermənistan tərəfindən rədd edilib. Bununla da vacib beynəlxalq aktlar pozulub. 2020-ci il üç tərəfli bəyanatın imzalanmasından bu günə dək 306 vətəndaşımız minalardan zərər çəkib. Son 30 ildə 3300-dən çox Azərbaycanlı minaların partlaması nəticəsində vəfat edib və yaxud yaralanıb. Ermənistan ərazilərdə aparılan yenidən qurma və bərpa işlərini çətinləşdirir. Azərbaycanlıların yurdlarına qayıtma hüquqlarına mane olur. Ermənistana çağırış etsək də qarşı tərəf buna hələ də məhəl qoymur. 1990-cı illərdə müharibədə itkin düşmüş 4000-ə yaxın vətəndaşımızla bağlı bizə heç bir məlumat vermir. Humanitar və insan hüquqları çərçivəsində üzərinə götürdüyü öhdəliklərdən yayınmış. Azərbaycan hökuməti Qarabağda yaşayan etnik erməniləri siyasi hüquqi və sosial-iqtisadi çərçivədə bərabər hüquqlu vətəndaşlar kimi reinteqrasiya etmək öhdəliyini götürüb. Ölkəmiz hər zaman insan hüquqlarının fundamental prinsiplərini qorumağa tam sadiqdir, deyən nazir vurğulayıb ki, bölgədə dayanıqlı sülh və təhlükəsizliyin bərqərar edilməsi üçün beynəlxalq ictimaiyyətin ədalətli mövqeyi hər zamankindən daha müstəsna əhəmiyyət kəsb edir. Ülkər Əliyeva, Aygün Tapdıqqızı, ATV Xəbər.